Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'de dağıntılar altında kalan Azerbaycan'dan olan tələbələrin yaşadığı evə xilas edicilər çatıb. Oxu24.com haber verir ki, bu barədə İctimai Televiziyanın canlı yayımında video nümayiş etdirilib. Yayılan kadrlarda tələbələrin yaşadığı evin salonundan bəzi əşyaların çıxarılması nümayiş edilib. Hadisə şahidi bildirib ki, salonda xilas edicilər qazıntı işi aparıb. Hazırda digər otaqların uçkunu təmizlənir.